Vətən müharibəsi qaziləri üçün böyük qayğı proqramına start verilib. Böyük qayıdış gənclər təşkilatının başladığı proqram çərçivəsində Bakı və Abşeron rayonunda yaşayan vətən müharibəsi qaziləri proqramın səfirləri və könüllərinin iştirakı ilə ziyarət olunublar. Murad Arif və Pərviz İsaqov proqramın ulduz səfirləri qismində görüşlərdə iştirak ediblər. Məqsəd müharibədə sağlamlığını itirmiş qaziləri qayğı ilə əhatə etmək, onların sosial reabilitasiyasına dəstək olmaq, cəmiyyətdə xüsusilə gənclər arasında tanıtmaqdır. Bu məqsədlə mobil könüllü qrupları yaradılıb. Proqram boyunca könüllülər davamlı şəkildə qaziləri ziyarət edəcək, onların tədbir və təlimlərdə iştirakı müxtəlif yerlərə getmələrinə kömək olacaqlar. Həmçinin xüsusi günlərdə qazilərin iştirakı ilə maraqlı görüş və tədbirlərin təşkil edilməsi də nəzərdə tutulub. Proqrama qoşulmaq və təşkilatın gələcək layihələrində iştirak etmək istəyən gənclər böyükqayıdış.az saytı və ictimai birliyin sosial media hesabları və ya elektron poçtu vasitəsilə əlaqə yarada bilərlər.